بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على رسول الله الأمين وآله الطاهرين، لعنة الله على أعدائه مجمعين من الآن إلى قيام يوم الدين. اللهم صل على محمد وآل محمد وعجل فرجهم. Peygamber ve Ali Peygamber'e salavat zikredek. Allahümme salli ala Muhammed acil faracuhum. Bizim keçen sefer bəhsimiz sünnə haqqında idi və təbii ki biz bu bəhslərdə, bu dərslərdə fikrimiz Vahhabi olan Əbu Zeydə cavabdır, onun yazdığı kitabçaya cavabdır. Öz kitabçasında istədiyi iftiranı atıb, istədiyi yalanı danışıb, elə bilir ki, dayılara cavab verən olmayacaq. Biz keçən səfər dedik ki, əgər Peyğəmbərimiz sallallahu aleyhi və aleyh bir hədisində mən sizin aranızda iki ağır əmanət qoyub gedirəm, Allahın kitabı və mənim əhl-i beytim. Digər bir hədisində isə Allahın kitabı və sünnəm deyirsə, bunun mənası budur ki, əhl-i beyt sünnəni çatdırır. Peyğəmbərin sünnəsini. Sünnə nə deməkdir? Peyğəmbərin dedikləri, etdikləri və hər hansı bir şeyə münasibəti. Məsələn, iki nəfər gəlib bir iş görür, bir əməl eləyir Peyğəmbərin gözünün qarşısında. Peyğəmbər əgər dinmirsə, demək o adam düz eləyir. Çünki səhv eləsə, Peyğəmbər mütləq düzəliş verəcək. Buna təqrir deyərlər. Yəni, təsdiq eləyir Peyğəmbər həmən əməli. O da hədisdir bizim üçün, o da sünnədir. Bu sünnə, yəni əhl-i beytin dedikləri, İki dənə hədisi cəm etdikdə biz bu nəticəni alırıq. Amma təəssüflər olsun ki, Əbu Zeyd bunları cəm eləməyib. Çünki cəm eləsə yenə öz əksinə söz demiş olardı. Ona görə cəm eləməyib. Biz bu hədisləri cəm elədik. Yaxşı, biz əvvəlcə dedik ki, Quran və Əhl-i Beytim hədisi mütəvatirdir. Onun sənədində şübhə ola bilməz, o hədisdə şək ola bilməz. Amma Quran və sünnəm hədisi isə zəifdir. Sənədi zəifdir. Biz onun sənədini də oxuduq. Gərək o hədisi ataq qırağa getsin. Necə ki, əhl-i sünnə alimləri özü də atıb gediblər. Hədisə əməl eləməyiblər. Amma biz yenə hədisi atmadıq. İnsaflı davrandıq hədislə. Götürdük, cəm elədik hədisləri. Çünki hədis elmində hədisləri cəm eləmək var. Yəni, heç birisini atmırsan, cəm eləyirsən, nəticə çıxardırsan. Yaxşı, kitab və əhl-i beyt, bir hədisdə də kitab və sünnəm. Nə deməkdir indi bu? Sən cəm elə bunu. Mənası budur ki, əhl-i beyt sünnəni çatdırır. Sünnə, yəni əhl-i beytin dedikləri. Mənası bu olur. Biz keçən səfər dedik ki, sünnə əhli sünnə ilə necə rəftar elədi? Amma əhl-i beyt necə rəftar eləyib? Biz keçən səfər xülasə olaraq qeyd elədik ki, əslində Həzrəti Peyğəmbərin bütün sünnəsi Həzrəti Əli əleyhissalam tərəfindən yazılıb. Hədisimiz var ki, Peyğəmbər deyərdi, Həzrəti Əli yazardı. Hətta bəzən çox vaxt görərdilər ki, Həzrəti Əli əleyhissalam məsciddə Peyğəmbərin dediklərini yazardı dərilərin üstündə. Sonra o dəriləridir, atardı belinə, aparardı evinə. Peyğəmbərin xütbələrini yazardı, sözlərini yazardı. İndi mən o barədə hədisləri sizə təqdim eləyəcəyəm. Ona görə imamlarımızın dedikləri birbaşa Peyğəmbərin dedikləridir. Nə üçün? Çünki hədisimiz var ki, Həzrəti Əlinin öz əli ilə yazdığı Peyğəmbərdən eşidib yazdığı həmən kitab irs olaraq imamlara keçib. Bir imamdan digər bir imama.
İmam Baqir, İmam Sadiq əleyhissalamın buyurduğu kimi nətəvarəfna, bir-birindən irs aparırıq bu elmi. Və biz bu elmi gizlədirik, qoruyuruq. Necə ki, insanlar öz qızıl və gümüşlərini gizlədirlər, biz də bu elmi gizlədib qorumuşuq. Ona görə imamların dedikləri bizim üçün höccət olmalıdır. Bütün müsəlmanlar üçün höccət olmalıdır. Təəssüflər olsun ki, əhl-i sünnədə belə deyil. Əhl-i sünnədə hədislər Peyğəmbərdən 2 əsr sonra, yəni 2-ci əsrdə yazıldı. Peyğəmbərin hədislərinin yazılması qadağan edilmişdi. Keçən səfər biz oxuduq. Peyğəmbərdən 100 neçə il sonra, yəni 2-ci əsrdə Peyğəmbərin hədisləri yazıldı. İndi gör, əgər biz müqayisə eləsək, görək, hələ hansı hədis düz ola bilər? Əhl-i beytin söylədikləri düz ola bilər, yoxsa Peyğəmbərdən 170 il, 180 il sonra yazılan hədislər düz ola bilər? Birbaşa Peyğəmbərin deyib yazıldığı hədislər düz ola bilər, yoxsa 170 il sonra eşidilən kiminsə nəql etdiyini yazılması düz olar. Biz bunları müqayisə edə bilərikmi? Xeyr. Heç müqayisə olması dərəcədə deyil. Əhl-i beytin hədisi birbaşa Peyğəmbərin hədisidir. Amma əhl-i sünnə deyir ki, bəli, bunu İmam Sadiq əleyhissalam, Peyğəmbərə istinad eləməyib deyə, deməyib, məsələn, mən filan kəsdən, o da filan kəsdən, o da Rəsulullahdan nəql eləyib, ona görə biz onu qəbul eləyə bilmərik. Çox təəssüflər olsun ki, Əhl-i Beytin elmindən məhrum olublar. Hansı ki, mən bir daha təkrar eləyirəm ki, əgər bir adam, məsələn, mən çıxışımın əvvəlində desəm ki, mən bugün hansı hədisi deyəcəyəmsə, məsələn, Usuli Kafi kitabındandır. Usuli Kafi kitabındandır. Və başlayıram danışmağa, bütün o hədisləri deyirəm. Nə qədər lazımdır, hədislər deyirəm. Amma hər dəfə dahi hədisi deyəndə demirəm ki, Usuli Kafi kitabında belə buyurur. Usuli Kafi kitabında belə nəql olunur. Da o sözü demirəm. Və insanlar da etiraz eləmir. Nə üçün etiraz eləmir? Çünki çıxışımın əvvəlində demişəm ki, mənim burada söyləyəcəyim bütün hədislər Usuli Kafi kitabındandır. Orada ehtiyac yoxdur, hər dəfə mən deyim Usuli Kafi kitabında belə buyurulur. Əgər İmam Sadiq əleyhissalam öz həyatında dəfələrlə deyibsə ki, mənim hədisim atamın hədisi öz atasının hədisi, onun hədisi öz atasının hədisi, ta Rəsullahın hədisi, Rəsullah da Allahdan alır, bunu dəfələrlə deyirsə də ehtiyac var hər dəfə desin ki, qalə məsələn, səmi'tu əbi, ən əmiril müminin, ən rəsulillah. Buna ehtiyac var? Yoxdur. Mən atamdan eşitdim, o da öz atasından, o əmiril müminində, o da Peyğəmbərdən belə buyurduğunu eşitdi. Da buna ehtiyac yoxdur. Çünki əvvəlcədən dəfələrlə deyib bu sözü ki, bizim hədisimiz Rəsullahın hədisidir. İndi mən o hədisləri oxuyum sizlər üçün. Əvvəlcə deyim, Həzrəti Əlinin kitabı, o kitaba Cami'ə kitabı deyərlər. Cami'ə kitabı. O kitabı Həzrəti Peyğəmbər deyib, Həzrəti Əli əleyhissalam öz xətti ilə yazıb. Buyurur, Ümmü Sələmə buyurur, Həzrəti Peyğəmbərimizin həyat yoldaşı. Əqədə Rasulullah sallallahu aleyhi və alih aliyyən fi beytihi. Həzrəti Rasulü Əkrəm sallallahu aleyhi və alih və səlləmi Həzrəti Əlini çağırdı, otuzdurdu öz yanında, öz evində. Sonra bir qoyunun dərisini istədi. Əvvəl dərilərin üstündə yazılıb da. Qoyunun dərisini istədi, gətirdilər. Fəkədəbə fihi hətta əkari'ahu. Həzrəti Peyğəmbər dedi, Həzrəti Əli yazdı, ta ki o dərinin o ayaqları, ondan sonra qolları da yazıldı. O dərinin üstündə o ayaqlar, qolları da qalır axı. Hətta oranda yazdı. Bütün arxa, qabaq ta oranda yazdı.
Hər dəfə belə edirdi Həzrəti Peyğəmbərimiz. Bunun da mənbəsi, demək, Əl-İmamə və Təbsirə, səhifə 174-də 27-ci hədis, Mədinətül Məaciz kitabı, cild 2, səhifə 248. Bəsairu Dərəcat kitabı, demək, səhifə 163-də. Ümmi Sələmədən nəqlən. Yenə Ümmi Sələmə buyurdu ki, Dəa Rasulullah bi ədimin və Ali ibn Əbi Talib indəhu. Həzrəti Rəsul-i Əkrəm bir qoyunun dərisini istədi. Həzrəti Əli də onun yanında oturmuşdu. Fələm yəzəl Rasulullah yumli və Aliyun yəktub. Peyğəmbər deyirdi, Həzrəti Əli yazırdı, deyirdi, yazırdı. Hətta mələə batnul ədimi və zahruhu və əkari'uhu. Dərinin həm üzü, həm arxası, həm o qolları, ayaqları olan hissələrin hamısı doldu. Həzrəti Əli yazırdı. İmam Sadiq, bu hədisin, hədisin sənədi. Ədəbul imla vəl istimla səm'ani. Səm'ani əhl-i sünnənin məşhur alimidir. Onun Ənsab kitabı var. Ənsabul əşraf kitabı var. Bu kitab Ədəbul imla vəl istimla səhifə 12-də bu hədisi nəql edib Ümmü Sələmədə. İmam Sadiq əleyhissalam buyurur, Dəa Rasulullah Aliyyən və dəa bi dəftərin. Rəsul-i Əkrəm Həzrəti Əlini çağırdı və bir dəftər də istədi. Dəftər, yəni bizim indiki dildə, o indiki formada olan dəftər deyil. Dəftər, yəni dəri. Nəyin üzərindəki yazılır, o. Dəftər istədi. Fəəmla aleyhi Rasulullah sallallahu aleyhimə batnahu. Həzrəti Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm imla eləyirdi, Həzrəti Əli də yazırdı. Əl-İxtisas kitabı Hənnan ibn-i Sədirdən 275-ci səhifə. İmam Həsən əleyhissalam buyurur. Buyurur ki, elm bizdədir və biz o elmin əhliyik. Bu elm bütün incəliklərinə qədər bizim yanımızda qorunur və bizim yanımızdadır. Və həmən elmdə qiyamətə qədər nə baş verəcəksə hamısı yazılıb. Hətta yaranın diyəsi nə qədərdir, o qədər də yazılıb. Bunu Həzrəti Rəsul-i Əkrəm imla eləyib, deyib, Həzrəti Əli əleyhissalam öz xətti ilə yazıb. İmam Həsən əleyhissalam. Bunu da mərhum Təbərsi İhticac kitabında nəql eləyir, cild 2, səhifə 63-də İbn Abbasdan. İbn Abbasdan nəql eləyir. Sonra digər bu qəbildən olan hədislər çoxdur. Birində İmam Sadiq, İmam Baqir əleyhissalamdan nəql eləyək, buyurur ki, Qala Rasulullah li əmiril müminin Aliyin əleyhissalam. Həzrəti Peyğəmbər əmiril müminə buyurdu, Uqtub ma umli aleyk. Sənə nə deyirəm yaz. Fəqala ya nəbiyyallah, ətəxafu aleyyən nisyan. Sən qorxursan ki, mən yadımdan çıxardaram. Qala, Həzrəti Peyğəmbər buyurdu ki, Ləstu əxafu aleykən nisyan. Xeyr. Mən buna görə qorxmuram. Çünki mən Allaha dua eləmişəm ki, sənə hafizə versin və sənə unutturmasın. Bunu Allahdan istəmişəm sənin üçün. Və ləkin uqtub li şürəkəikə. Mən deyirəm, yaz, sən öz şəriklərin üçün bunu yaz. Həzrəti Əli əleyhissalam buyurdu ki, Ey Peyğəmbər, mənim şəriklərim kimdir? Burada əl-əimmətu min vuldik. Sənin şəriklərin, sənin övladlarından olan imamlardır. Onlar üçün yaz sən bunu.
Bihim tusqa ümmeti. El-gaysa. Onlara xatir mənim ümmətim, mənim ümmətimə yağış yağacaq. Onlara xatir mənim ümmətim üçün göydən yağış yağacaq. Və bihim yüstəcabu duauhum. O imamlara xatir ümmətimin duası qəbul olar. Və bihim yusarrifullah anhumul bəla. Bu imamlara xatir mənim ümmətimdən bəla götürüləcək. Və bihim yunzilur rahmete minəs-səma. Onlara xatir Allah Taala göydən rəhməti nazil edəcək. Və hada avvaluhum. Və avma biyedihi ilal Hasan ibn Ali. Sonra işarə edir, bax bu onların birincisidir. Sənin övladlarından olan imamların birincisidir. Deyir, öz Əli ilə İmam Həsənə işarə elədi. Ya Əli, sənin övladlarından olan birinci imam budur. İmam Həsənə işarə elədi. Və thumə əvmə əbiyədihi iləl Hüseyn. Sonra İmam Hüseynə işarə elədi ki, sonra budur imam. Thumə qala, sonra buyurdu ki, əl-əimmətu min vuldihi. Bundan sonraki imamlar isə Hüseynin nəslindəndir. Bunu da Şeyx Səduq Əmali kitabında, demək 327-də İmam Baqirdən nəql edir. Yenə Kəmalüddin kitabında 206-da 21-ci hədis. Bəsairü Dərəcət kitabı 167-də. Hamısı da Əbu Tufeyldən nəql olunur. Yaxşı, bu nəyi göstərir bizə? Onu göstərir ki, imamlar, onların dedikləri hamısı Rəsullahın dedikləridir. Ona görə onlara tabi olmaq vacibdir. Onların sözləri bizim üçün höccətdir. Bunu bəzən imamlarımız bu kitabı öz səhabələrinə də göstəriblər. Muhammed ibn Müslim nəql edir ki, Əqrəəni Əbu Cəfər aleyhissəlam Səhifətə kitabil fəraid əllətihiyə imla'u rəsulillah və xəttu aliyyin biyədihi fəizə fiha innəs-səham la ta'ul. Demək, Muhammed ibn Müslim, İmam Baqir əleyhissalamın o icma səhabələrindən biridir. Yəni, əgər o hədis ki, Muhammed ibn Müslimə çatır, orada da alimlər o sənədi araşdırmırlar. Dedirlər ki, Muhammed ibn Müslim İmam Baqir əleyhissalamın təriflədiyi və onun hədisinə tabi olmağı vacib buyurduğu şəxslərdəndir. Muhammed ibn Müslim. Buyurur ki, Muhammed ibn Müslim deyir ki, Həzrəti İmam Baqir əleyhissalam mənə həmən o kitabı oxutdurdu. O kitabı oxutdurdu. Hansı ki, o kitab. Həzrəti Rəsulullah deyib, Həzrəti Əli öz xətti ilə yazır. Bunu da Təhzib kitabı, demək ki, Şeyx Tusi Təhzib kitabında bunu nəql eləyir. 9-cu cilddə, səhifə 247-də, 959-cu hədis. Bunu digər hədislərlə də biz dəstəkləyə bilərik, gücləndirə bilərik. Hansı ki, İmam Hüseyn əleyhissalam Kərbəlaya gedəndə o əmanətləri, Həzrəti Əlinin kitabı, Fatimə Zəhranın müshəfi, ondan sonra digər peyğəmbərlərin əmanətləri ki, hamısı imamlarda idi, Musanın əsasıdır, lövhəsidir və digər Süleymanın üzüyüdür, hamısı verdi öz qızı Fatiməyə. Və buyurdu ki, ey Fatimə, bunları get ver Ümmi Sələməyə. Həzrəti Peyğəmbərin həyat yoldaşı Ümmi Sələmə. Ümmi Sələmə də onları qorudu. İmam Zeynur Abin əleyhissalam Mədinəyə daxil olanda da Kərbəla səfərindən gələndən sonra Ümmi Sələmə onları İmam Zeynur Abin əleyhissalama qaytarır. O əmanəti onlara qaytarır ki, bu əhl-i sünnə hədislərində də öz əksini tapıb ki, indi mənim yadıma düşdü. Yəni, bundan əvvəl yadıma düşsəydi, sənədlə gətirərdim. O sadəcə indi yadıma düşdü, mən oxumuşam həmən o hədisi.
indi dedim o hədisi. Bax, bu cür hədislər çoxdur və digər hədislərdə də var ki, o kitabda bütün halal, bütün haram, bütün diyələr, ta qiyamətə qədər olan hadisələr hamısı yazılıb. İkinci mənbə. İkinci mənbə Fatimə salamullah əleyhanın müshəfidir. Fatimənin müshəfi. Bu da məşhurdur ki, buyurdu İmam Sadiq Əbu Bəsir. Yenə deyirəm, Əbu Bəsir də əshab-ı icmadandır. İmam Sadiq əleyhissalam onu dəstəkləyib və imza eləyib ki, o düz danışandır. O nə deyirsə, mən demişəm, onun sözünə qulaq alsın Əbu Bəsir. İmam Sadiqdən nəql eləyir. İnna indana la mushafu Fatimə əleyhissalam. Müshəf-i Fatimə bizim yanımızdadır. Və mə yudrihim mə mushafu Fatimə. Cəmaat nə bilir ki, müshəf-i Fatimə nədir? Qultu və mə mushafu Fatimə. Əbu Bəsir deyir ki, dedim, ağacan, müshəf-i Fatimə nədir? Qala, mushafun fihi mithlu Qur'anikum həzə thələfə mərrat. Deyir ki, buyurdu ki, bu bir müshəfdir ki, sizin Qur'anınızın üç misli orada var. Üç mislim orada var. Və yaxud bunu bu cür də biz tərcümə eləyə bilərik ki, sizin bu Qur'anınızın misli var və bu sözü üç dəfə təkrar elədi. Həzrət İmam Sadiq əleyhissalam ki, bax, Qur'an kimidir bu da, Müshəf-i Fatimə. Vallahi mə fihi min Qur'anikum harfun vahid. And olsun Allaha, bax, bu Qur'andan bircə hərf də o müshəfdə yoxdur. Yəni, o tamamilə ayrı bir elmdir. O qədər zəngindir. Qur'an öz yerində, bu isə Qur'andan başqa bir kitabdır, Qur'an deyil. Bunu da nəqli Kafi, cild 1, səhifə 239-da. İmam Sadiq əleyhissalam yenə buyurur. Buyurur ki, Mushafu Fatimə, mə fihi şeyun min kitabilləh və innəmə huvə şeyun ulqiyə aləyhə bə'də məvti əbiyhə sallallahu aleyhimə. Bu Mushafu Fatimə əleyhissalam, burada Allahın kitabından, yəni Qurandan heç nə yoxdur. Bu ayrıca bir kitabdır. Və çox maraqlısı budur ki, Əbu Zeyd də bunu hədis bölməsində gətirib, hədis bölməsində. Və bunu elə bil bir rişxənd kimi gətirib, rişxənd eləyir, tənə eləyir ki, bu nə kitabdır, Qurandan heç nə yoxdur burada. Məyən, hamısı əgər hər şeyi Quran əhatə eləsə, onda hədis nəyimizə lazımdır ki bizim? Onda nə üçün? Peyğəmbər buyurur ki, Allah Taala buyurur ki, ya Peyğəmbər, insanlara izah elə nazil olanları. Bunda hər şey Qurandan bitərdi də. Bu bədbəxt gətirib, amma bilmir ki, bunun mənası budur ki, Quran ayrı kitabdır. Bu isə tamamilə ayrı bir kitabdır ki, burada yazılanlar Quranda yoxdur. Quranda yazılanlar da orada yoxdur. Ayrı bir elmdir. Müshəf-i Fatimə deyir, orada Allahın kitabından heç bir şey yoxdur, tamamilə ayrı bir şeydir ki, bunu Həzrəti Peyğəmbərdən sonra mələk nazil olardı, Fatimənin evinə deyərdi, Fatimə yazardı. Təskinlik üçün. Bunu da Bəsairü Dərəcat kitabı Əbu Həmzə Sumalidəndir hədis 159-da. Deyir, digər hədislərdə də var, bunu Brucerdi ağa Cami-i Əhadis-i Şiədə də gətirib, deyir ki, Həzrəti Əli əleyhissalam da gəlirdi bəzən, o Fatimənin yanına nazil olan mələk deyirdi, Həzrəti Əli yazırdı. Fatimə özü də yazırdı, Həzrəti Əli də yazırdı. Ki, Fatimə onunla təskinlik tapırdı. Həmən o müshəf də imamlardadır. Və indəna lə müshəfü Fatimə. Müshəfü Fatimə bizim yanımızdadır.
Əl-Cami'a kitabı. Əl-Cami'a kitabı da həmən o kitab idi ki, demək, Həzrəti Peyğəmbər deyirdi, Həzrəti Əli yazdı. Həmən o kitab Əl-Cami'a adlanır. Dayı, mən o hədisləri oxumuram, o hədisləri oxudum sizlər üçün. Ki İmam Sadiq əleyhissalam buyurdu ki, "Və innə indənəl cami'a." Cami'a bizim yanımızdadır. Həmən o Həzrəti Əlinin yazdığı kitab bizim yanımızdadır. Digər elmlər ki, hamısı Əhl-i Beytə irs bə irs çatıb və Əhl-i Beyt də mənbələrdən istifadə ediblər, insanlara hədis deyiblər, ona görə dahi birbaşa nəql eləməyiblər. Mən sizin üçün bir dənə burada gözəl bir hədis oxuyuram. Hədis İmam-ı Sadiq əleyhissalamdandır. Hədis İmam Sadiq əleyhissalamdandır. İnşallah onunla da sözümü qutarıram. Usul-i kafidədir hədis. Cild 1-dədir. Ali ibn Muhammed an Sahl ibn Ziyad an Ahmed ibn Muhammed an Umar ibn Abdulaziz an Hisham ibn Salim və Hammad ibn Osman və qeyruhu və qeyrihi qalu səmi'na Əbu Abdullah. Bu adamlar deyirlər ki, biz İmam Sadiq əleyhissalamdan bu cür eşitdik. Yəqulu deyirdi. Hadisi hadisu abi. Mənim hədisim atamın hədisidir. Və hadisu abi hadisu ceddi. Atamın hədisi babamın hədisidir. Yəni öz atasının hədisidir. Və hadisu ceddi hadisul Hüseyn. Babamın hədisi, yəni İmam Zeynul Abidin əleyhissalamın hədisi İmam Hüseynin hədisidir. Və hadisul Hüseyn hadisul Hasan. İmam Hüseynin hədisi İmam Həsənin hədisidir. Və hadisul Həsən hadisu Əmirül Müminin. İmam Həsənin hədisi Əmirül Müminin hədisidir. Və hadisu Əmirül Müminin hadisu Rasulillah. Əmirül Müminin əleyhissalamın hədisi də Rasulullahın hədisidir və hadisu Rasulillah qavlullah əzzə və cəllə. Peyğəmbərin hədisi də Allahın sözüdür. İndi bu adamların hədisini qəbul etməmək, bax, indi nə boyda ədəbsizlikdir. Ya bu adamlardan sənəd istəmək nə boyda ədəbsizlikdir, mərifətsizlikdir. Allah təala inşallah bizləri müvəffəq eləsin və Əhl-i Beytin elmi ilə daha da tanış eləsin inşallah. Mən sadəcə çox cüz'i bir şeyləri, bu barədə olan cüz'i şeyləri sizlərə danışdım ki, bəziləri ki, çox eşidərsiniz, bəziləri ki, deyirlər, yox, İmam Sadiqdən yox, bizə Peyğəmbərdən hədis gətirin, onlara bir cavab olsun ki, bəs İmam Sadiq əleyhissalam kimdən nəql edir o hədisləri? İmam Sadiqin hədisi kimin hədisidir? Bəzən şübhələr də atırlar şiələrin ortasına ki, yox, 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 deyir, Peyğəmbərdən gətirin hədisi. Amma bu hədisləri bilən cavabını verəcək. Necə yəni? İmam Sadiq əleyhissalam kimin hədisini deyirdi? İmam Sadiq əleyhissalam Peyğəmbərin hədisini deyirdi. Allah təala bizləri Əhl-i Beyt düşmənləri qərar verməsin inşallah. Assalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Salavat zikr edək. Acil.